Azərbaycanda 1990-cı il yanvarın 20-sində baş vermiş faciədən 31 il keçir. 1990-cı il yanvarın 19-dan 20-sinə keçən gecə Sovet ordusu Bakı şəhərinə daxil olaraq dinc əhalini vəhşicəsinə gülləbaran edib. Fövqəladə vəziyyətin tətbiqi əhaliyə elan olunana dək hərbi qulluqçular 82 nəfəri amansızcasına qətlə yetirmiş, 20 nəfəri ölümcül yaralamışdılar. Fövqəladə vəziyyət elan edildikdən sonra isə yanvarın 20-sində və sonrakı günlərdə Bakı şəhərində 21 nəfər öldürülmüşdür. Fövqəladə vəziyyətin elan olunmadığı rayonlarda yanvarın 25-də Neftçalada və yanvarın 26-sında Lənkəranda daha 8 nəfər qətlə yetirilmişdir. Beləliklə, qoşunların qanunsuz yer edilməsi nəticəsində Bakıda və ətraf rayonlarında 150 nəfər öldürülüb, 744 nəfər yaralanıb. Həlak olanların arasında qadınlar, uşaqlar, qocalar, həmçinin təcili yardım işçiləri olmuşdur. Qoşunların qanunsuz yer edilməsi həm də dinc əhali arasında kütləvi həbslərlə müşayiət olunub. Əməliyyatların gedişi boyunca paytaxt Bakı və Respublikanın digər şəhər və rayonlarından 841 nəfər qanunsuz həbs edilib. Onlardan 112-si SSR-nin müxtəlif şəhərlərindəki həbsxanalarına göndərilib. Hərbi qulluqçular tərəfindən 200 evə, 80 avtomobilə, o cümlədən təcili yardım maşınlarına atəş açılıb. Yandırıcı güllələrin törətdiyi yanğınlar nəticəsində külli miqdarda dövlət və şəxsi əmlak məhv edilir. 1990-cı il yanvarın qurbanları simbolik olaraq 20 yanvar şəhidi adlanır. Ümumilikdə Azərbaycanın 150 nəfər 20 yanvar şəhidi var. O vaxtdan 20 yanvar Azərbaycanda hər il ümumi xalq hüzün günü kimi qeyd olunur. Hər il yanvarın 20-sində rəsmi şəxslər, sıravi vətəndaşlar, şəhidlər xiyabanında 20 yanvar faciəsi qurbanlarını ziyarət edirlər. Allah bütün şəhidlərimizə rəhmət eləsin.